bir ümitlə gülmək üçün bütün ürəklər, açılan səhərlər, gözlər. Həyat isə bir balıqçının dodaq altı gümüldədiyi bir sözə bənzər. Rast gələ. Kim rast gələ? Nə rast gələ? Tanrının ən gözəl bəndələri, ən xeyrxah insanları, ən gözəl əməlləri rastınıza çıxar. Sevgili tamaşaçılar, bizim əlimizdən nə gələr? İlinizin, gününüzün, anınızın bu məqamında ən gözəl musiqiləri duyğulu könüllərimizdən, könül dünyanıza ötürməkdən başa. Xoş gördük hər birinizi. Ulduzlar sökülüb gəlir. Bulutlar bükülüb gəlir. Ah olub tökülüb gəlir. Lələh lələh durna səsi. Hardasan könül yiyəsi. Dan yerində can sıxılır. Nar ürəkdə qan sıxılır, hər saat, hər an yıxılır, tacı taxtı, bünövrəsi. Hardasan könül yiyəsi. Sevgiyə dön, eşqə boyan. Məcnun olmaz eşqə doyan, bağrımın başını oyan, ayrılıq nəştər tiyəsi. Hardasan, hardasan könülümüz. Ay baharım, çiçək nazım, zimistana döndü yazım, sinəmin üstündə sazım, kərəmin ağlar lələsi. Hardasan könülümüz. Könlüm nədir? Ləçəyində şəh nalası, yetim qalan quş balası, yurt yuvasın kim tikəsi. Hardasan, hardasan könül yiyəsi. Gülüm ləçəklərdə qaldı, şirəm pətəklərdə qaldı. Əlim ətəklərdə qaldı, əlim ətəklərdə qaldı, ismarcım var deyəsi, hardasan könül yiyəsi, hardasan könül yiyəsi, könül yiyəsi, könül yiyəsi. Duyğulu könüllərimizdən bütün könül sahiblərini bugünkü verilişimizə, bayram ovqatlı verilişimizə dəvət edirik. Ən gözəl musiqilərimiz sizin üçün gələcək. Musiqi ruhun qidası, musiqi tanrı səsi, musiqi həyatımızın simfoniyasıdır. Elə isə bu gözəl musiqinin axarında bugün bu musiqi ovqatını sizlərə bəxş edəcək qonaqları mən dəvət edim. Qarabağ bülbülü, ilahinin bütün gözəlliklərini özündə cəm eləyən Arzu xanım, Qarabağlı qonağımızın birincisi. Salamlayaq, xoş gəlmişsiniz. Çox sağ olun, Çiçək xanım, necəsiniz? Təşəkkür edirəm, çox sağ olun gözəl sözləriniz üçün. Əlbəttə ki, mən də bu gözəl gündə, bu gözəl axşamda ekran efir qarşısında bizləri izləyən tamaşaçılarımızı salamlayıram və hər vaxtınız xeyir olsun deyirəm. Sizə xoş gəlmişsiniz deyirik. Buyurun, əyləşin, digər qonaqlarımızı dəvət edək. Yeni il adətən bizim üçün dünya Azərbaycanlılarının həmrəli günü kimi, o günün simvolu kimi bizim yaddaşlarımızda yaşayır. Və biz bugünkü verilişimizdə dünyanın hər bir bucağında olan soydaşlarımızı cəm eləmək istəyirik. Əyani olaraq gələn qonağımız Təbrizdən gəlib.
Davud Bey salamlayırız. Hoş gelmişsiniz. Gelen bayramlarınız, öten günleriniz mübarek olsun. Mən də öz növbəmdə bu gözəl günləri, bu gözəl bayramı bütün Azərbaycan xalqına salamlarımı qucaq dolusu Təbrizdən gətirmişəm. Allah hamımızın canınızı sağ eləsin, var olasınız. Sağ olun. Təşəkkür edirik, buyurun əyləşin. Və ən gözəl ifaları ilə bizi bütün dünyada izləyən soydaşlarımızın, yurtdaşlarımızın istəyi ilə xalqımızın xəlili, xəlil Qaraçöpü dəvət edirik. Öz gözəl ifaları ilə verilişimizi açıq. Hayda var var.
Teşekkürler. Var olun. Güzel, çok güzel, sağ güzel. Olun. Sağ olun. Bu bizim halkımızın ulduzu Halil Karaçöp'ün ilk ifasıydı sevgili tanışaçılar. Sazda onu müşayet eden ise güzel saz ifaçımız hem hamımızın yaxşı tanıdığımız Firudin Tovuzlu idi. Ve bugün bizim en güzel musiqleri müşayet edeceği ansamblımız ise Arzu Qarabağlı'nın rehberliği ettiği Ulduzlu Gece instrumental ansamblıdır. Ve bakmayarak ki hala Arzu Hanım'ın ifaları gelmeyip, ancak dəstəyiniz ansamblımız öz sözünü deyir. Evet. Teşekkür ederim her birinize ve öncelikle hamınıza elə hoş gelmişsiniz deyirik. Çok sağ olun. Şey Arzu Hanım. Yəqin ki, növbəti ifa sizdən gələcək və nəzərinizə çatdırım ki, bizim bu verilişimiz bütün dünyaya yayımlanır və bizə bütün dünyadan olan soydaşlarımız, yurtdaşlarımız qoşulacaqlar. Həm telefon zənglərindən, həm bizim qonağımız da Təbrizdən gəlib. Bu da bugünkü verilişimizə ilə bizlə bu ovqata şəridir. Və belə deyirlər ki, bir ölkənin doğru idarə olunub olunmayacağı elə onun musiqisindən bəllidir. Onun musiqisi hansı səviyyədədirsə, ölkənin mədəniyyəti də səviyyəsi də onun musiqisindən görünür. Odur ki, biz bütün mədəniyyətimizi və milli dəyərlərimizi bugünkü verilişimizdə dünyaya ötürmək istəyirik. Elə isə söz sizdədir. Buyurun. Çox sağ olun Şeyx xanım. Mən bir daha tamaşaçılarımızı salamlayıram və istərdim ki, elə mənim ilk ifam bizim çox böyük sənətkarımız olan mərhum sənətkarımız Rubaba xanım Muradovanın repertuarından olacaq. İndi sevmirəm. Buyurun dinləyin. Bülbülüm şeytan kimi şam seher
səhər soldurur Badi xəzan bağ gülstan mənim razıyam Razıyam xəncər qaşıyla yarın öldürsün məni Qoy taşısın yar əlinə bəhrdə qan mənim ayağım Aman aman, aman aydan Gözlərim yolunu hər axşam çalır Gəl çəkmək sinəmə sən hicran Çakma sinema sen hicran dalı Kadarı ben alım gel gel Başına dolanım tez gel Kadarı ben alım gel gel Başına dolanım tez gel Kadar ben alım başına dönüm Kadar alım başına ben dönüm sana Kadar ben alım başına Təşəkkür edirik Arzu Qarabağlı bu gözəl ifalarınız üçün. Bizim bu gözəl musiqilərimiz hər biri təkcə regionumuz üçün, təkcə respublikamız üçün deyil, bütün kənarda yaşayan, ölkəmizdən, yurdumuzdan kənarda yaşayan bütün soydaşlarımız üçündür. Və bir halda ki, bizim bu dəyərli qonaqların axarına qoşulub Təbrizdən gələn bir qonağımız varsa, bu musiqilərin axarında Davud bəyin də bir gözəl ifasını alaq və sonra mən bəzi açıqlamalarımı edəcəm və verişimiz boyunca elə söhbət axarını da sizinlə yaradacaq, şeir axarını da özümüz yaradacaq və həm də telefon bağlantılarında yurtdaşlarımızı dinləyəcək. Bir gözəl ifanız gəlsin. Öncəliklə, bəlkə bir ürək sözümüz oldu bu tali qardaşlarımıza. Yeri gəlmişəm, mən yenə bütün bizi izləyən tamaşaçılara salamlıram və sizə çox dərin təşəkkür və minnətdarımı bildirirəm ki, sahibsiz, dəvət edibsiz bu verilişizə. İndi bu hal-hazırda bu oxuduğum mahnı Təbrizdən gətirmişəm. Bir töhfə üçün bütün Azərbaycan xalqına, bizim doğma qardaşlarımıza, bazılarımıza. Bu oxuduğum bu mahnı sırf Təbriz mahnısıdır. Buyuraq dinləyək. Thank you.
Senin o mehtem alına ben ben müşteriyim yar. Senin o mehtem alına ben ben müşteriyim yar. Demem periyem yar, demem huriyem yar. Senin o mehtem alına men men müşteriyem yar. Senin o gül yanağına men de müşteriyem yar. İçmesi senden yar, gömcesi menden yar. İçmesi senden yar, gömcesi menden yar. Gelin gidin, o yara değil, o yara değil.
olsun, eşk olsun. Teşekkür ederim. Var olasınız. Ne güzel. Təbrizi gətiri geldi. Bu havadan, bu mahnıdan. Ruhumuz var olsun. Çok sağ olun. Yəqin ki, ifalarınızın biri de mütləq, biz tarafı bu sigisinden olacak. Çeşbüyük memnuniyetle baş üstüne. İnşallah. Salamlayırıq bütün o tali bu tali yurttaşlarımızın her birini. Xəlil Qaraçöp, Firidun Tozlu da danışa bilər. Arzu Qaravağlı'ya da sözü ötürürük. Siz bizim Duyğulu Könüllər verilişinin qonağısınız. Ve bu veriliş təkcə baxmayaraq ki, region üçün yayımlanır. Ancaq dünyanın en ucqar nöqtələrdə qədər səsi sorağı gedib çatıb. Ve bugün de biz bu verilişimizi o ovqatda qurduq ki, bizi dünyanın her bir şəhərində izləyən həmin o tamaşaçılarımıza, o soydaşlarımıza hədiyə eləyək. Bizim verilişimiz barəsində təəssüratınız nədir? Bizi izləyən bütün xalqımızı salamlayıram. Qarşıdan gələn Yeni İl bayramını bütün Azərbaycan, dünya Azərbaycan həmrəlik gününü münasibətilə təbrik edirəm. Bölük-bölük Azərbaycan düşünmürük. Azərbaycan böyük Azərbaycan olubdur. Yəni bir yanı Təbriz, bir yanı Borçalı, bir yanı İrəvan. Yəni biz ona görə burada birinci könüllərimizi, duyğulu könüllərimizi birləşdiririk. Bu verilişdə ki siz yəni Azərbaycanın bizlə torpağını, böyük Azərbaycanı, böyük Azərbaycanı birləşdirirsiniz. Bu verilişdə bizi əslində bu verilişimizin elə məqsədi onu qoyduq ki, bəli dünya Azərbaycanının həmrəylik günü ərəfəsində olduğumuza görə bəli birləşdirək. Bir yanı Qaraçöp Borçalı, bir yanı Qarabağ. Sən burada parçalama Azərbaycanı. Bütöv Azərbaycan. Bütöv Azərbaycan. Çox sağ olun, minnətdarımızı bildiririk ki, bizi dəvət edirsiniz. Biz də gəlməməyə də ixtiyarımız yoxdur. Həm sevə-sevə gəlirik, həm də aşağı, mən səndən qorxuram. Ona görə. Yəni, belə bir gözəl veriliş, gözəl. Mən arzu edirəm ki, Çiçək xanım, siz vaxtınız olmasın ki, Bakı, Gəncə, yəni bu həm bölgə kanallarından, həm də paytaxtın kanallarından yəni Azərbaycanda ən gözəl aparıcılardan birisiniz. Təşəkkür edirəm. Ona görə mən sizə minnətdaram, çox razıyam, çox gözəl verilir, çox gözəl ab-hava. Yəni ki, səsi sorar, sizin özünüzə də çatır. Doğrudan da yaxşı verilişin regionu və mərkəzi televiziyası ya dünya televiziyasına bir dəlaləti yoxdur. O iynə ucu bir gözəllik varsa, hardan olsa o sezib o ışıq gedib özünə yol tapır könüllərdə. Bizim verilişimiz duyğulu könüllər olaraq könüllərdə yer tapan bir verilişdir. Buyurun Arzu xanım. Can, mən təşəkkür edirəm sizə Çiçək xanım. Var olasınız deyirəm sizi ki, yəni bax Xəlil qardaşım dediyi kimi ki, bax bizlərə dəvət edirsiniz, var olasınız. Biz də öz musiqilərimizlə, öz mahnılarımızla tamaşaçılarımızın könlünə yol tapırıq, zövqlərinə oxşuyuruq. Təşəkkür edirik. Siz özünüzdə vəzifə onu bilirsiniz ki, gözəl ifalar eləyəsiniz, düzgün ifalar eləyəsiniz və tamaşaçılara ən gözəl ifalarınızı çatdırasınız. O gözəl musiqilərinizi yetirəsiniz. Biz də bir televiziya işçisi olaraq özümüzə borc bilirik ki, öz vəzifəmizi düzgün yerinə yetirək, yəni məsuliyyətlə yerinə yetirək və çalışırıq ki, verilişimizdə qüsurlar olmasın, çalışırıq ki, tamaşaçıların ürəyinə yol tapa bilək və bu baxımdan kadr önündə görünən bu verilişi araya ərsəyə gətirən Təkçiyə xanım deyil, kadr önündə görünür. Bu verilişin kadr arxasında nə qədər işləyən bir yaradıcı, qrupu yaradıcı heyəti var. Və il sonu olduğuna görə mən istəyirəm duyğulu könüllər verilişinə əziyyət çəkən bütün yaradıcı kollektivimizə təşəkkür eləyəm, bayramlarını təbrik eləyəm və onların hər birinin gördüyü işləri elə öz pultlarının, öz kameralarının arxasında yığdığımız süjetlərlə tamaşaçılarımıza çatdıraq. Bildiyimiz kimi qarşıdan Yeni İl bayramı gəlir. Bu münasibət ilə bütün Azərbaycan xalqını, bütün dünya Azərbaycanlıların həmrəylik günü münasibəti ilə təbrik edirəm. Burada xüsusi təbrik də duyğulu könüllərin tamaşaçılarına da düşür. Mən bu duyğulu könüllər izləyən bütün tamaşaçılara da təbrik edirəm. Duyğulu könüllər bizim üçün, tamaşaçılar üçün, Azərbaycan üçün, Azərbaycanın folkloru üçün
önemli yerlerden birini tutur. Biz bu verilişte əziyyətimiz çox olsa da işin sonunda gördüyümüz işten zövq alırıq və tamaşaçıların rəğbətini gördükcə də daha da ürəklə işləyirik. Duyğu könüllər verilişi dünyanın istənilən yerində harda Azərbaycanlı varsa, harda sazla sözə, folklara qiymət verən insanlar varsa, onlar bu verilişi izləyirlər. Mən də bu verilişin bir montajçısı olaraq əlimdən gələni əsirgəmirəm ki, baxan tamaşaçı baxdıqca verilişdən zövq alsın. Öncəliklə mən bütün Azərbaycan xalqını Dünya Azərbaycanlılarının həmrəylik günü və yeni il münasibəti ilə ürəkdən təbrik edirəm. Hər birinə işlərində uğurlar arzu edirəm və ən əsası kollektivimizə uğurlar arzu edirəm, yeni-yeni layihələr arzu edirəm. Duyğulu könüllərə gəldikdə, duyğulu könüllər biz heyətin sayəsində efirə gəlir, tamaşaçılarımıza təqdim olunur. Burada bir az da olsa mənim payım varsa, mən də sevinirəm əlbəttə ki. Mən öz heyətimizi, xüsusilə də Çiçək xanımı təbrik edirəm. Çünki çox böyük nailiyyətlərə, uğurlara imza atdı və ən əsası tamaşaçı sevgisi qazandı. Bunun üçün öncəliklə ona təşəkkürümü bildirəm və onun tamaşaçılarına təşəkkürümü bildirəm ki, hər zaman duyğulu könülləri diqqətdə saxlayırlar, izləyirlər və biz də sevinirik ki, bizim hazırladığımız materialların, ümumiyyətlə hazırladığımız layihələrin bu qədər sevilməsində bir az da olsa bizim də əməyimiz var. Sizə də təşəkkürümü bildirirəm. Yeni mövsümdə də, yeni ildə də inanıram ki, duyğulu könüllər yenə öz sevgisini qoruyub saxlayacaq. Biz də əlimizdən gələn edəcək ki, bu sevgi daim yaşasın. Duyğulu könüllər verilişi məlum olduğu kimi milli dəyərlərimizin, milli kökümüzün, aşıq sənətimizin, söz xəzinəmizin təbliğ olunmasında çox böyük əhəmiyyəti var. Bu veriliş vasitəsilə biz öz missiyamızı yerinə yetiririk. Mən bu verilişin prodüseriyəm. Kollektiv olaraq çalışırıq ki, verilişimiz baxımlansın. Hər kəsin yeni ilini təbrik edirəm və arzum budur ki, duyğulu könüllər verilişi daha da uzun ömürlü və baxımlı olsun. Düşən yola, günə yarın imnə, əsmər yarın imnə, imnə, imnə. Zəngimiz varsa qəbul eləyək. Alo. Alo. Duyuyorum bacı. İyi günler efendim. Eşidirik buyurun. Sağ olun. Çok teşekkür ederim. Nasılsınız? İyi misiniz bacı? İyi efendim. Buyurun özünüzü takdim edin. Biz kiminle konuşuruz? Ben Türkiye'den, Adana'dan Aşık Refik Öz Akdoğan yani. Aha, selamlıyorum Refik Bey sizi. Çok sağ olun efendim. Allah razı olsun sizden. Siz bizim programımıza, Duyğulu Könüllər programına koşulmuşsunuz. Ve bizim burada çok değerli musiqiçilerimiz var. Buyurun biz sizin arzularınızı, isteklerinizi dinlemek istiyoruz. Ve bütün Türk dünyasına salamlarımızı gönderiyoruz. Çok sağ olun. Allah razı olsun bakın. Azerbaycan bizim için bir kardeş ülkedir. Azerbaycanlı yani Yemen, Türkiye hiç şeyimiz yok. Yani Bakü, Azerbaycan yani bizim ülkemiz gibi seviyoruz yani sizleri. Oradaki bütün arkadaşlar hep Müslüman arkadaşlar yani. Siz evet. Bizim programları izliyorsunuz mu efendim? Kepez TV. Evet, Kepez TV'de Çiçek Hanım programını izliyorsunuz mu? İzliyorum. Devam ediyorum. Her gün yani izliyorum ben sizleri. Yani gerçekten çok başarılı götürüyorsunuz. Helal olsun diyorum size. Teşekkür ederim size. Ve bu növbəti gələn musiqimizi məhz Türk qardaşlarımıza göndəriyər, məğan edirik. Ve sizinle bahəm orada yaşayan bütün Türk qardaşlarımızın bayramını təbrik edirik. Xəli Qaraçöpün ifasında bir gözəl ərməğanımızı sizə yolluyuruq efendim. Tabip sen elleme benim yaramı, beni bu dertlere salanı getir. Kabul etmem bir güne
Zengimiz varsa kabul edeyim. Alo diyeyim. Eşidireyim buyurun. Alo. Alo. Beli beli eşidireyim buyurun. Akşamınız hayır olsun. Her vaktiniz hayır olsun. Size Almanya'dan Bugar Bey narahat edeyim. Aha. Almanya'da yaşayan bütün soydaşlarımızı sizin timsalınızda selamlıyırız. Sizi tebrik edeyim. Siz güzel insansınız, güzel hanımsınız. Siz bizim programları Almanya'da izleyebilirsiniz mi? İzleyirik, böyle böyle izleyirik. Karşıda yaşayan Azerbaycanlılar adına sizleri selamlıyoruz. Uzak dolusu selamlarımızı gönderdik. Biz size ne göndereyim bu? Azerbaycan halkımızı çok sevdik. Bizim halkımız güzel halktı. Güzel medeniyetimiz var, güzel sazımız, sözümüz var. Dünyada seçilen Azerbaycanımız var bizim. Teşekkür ederim. Size de çok teşekkür ederim. Güzel verilişiniz var. Duygulu könüller. Bizi gurbet elde duygulandırır bizi. Yani Azerbaycan'a çağırır bizi. Biz mehsusi olarak bu verilişiyle ben yurttan kenarda yaşayan soydaşlarımız için kurduk, yarattık ve size armağan elemek için gönderdik. Ben verişin akarınca sizin ruhunuza da merhem olacak sazımızı dile getirmeye rica edeceğim. Teşekkür ederim. Var olun zenginiz için. Çok sağ olun. Çok sağ olun. Biz teşekkür ederiz. Çok sağ olun. Özünüzü koruyun. Allah sizi korusun. Belirliyle bu zeng bize Almanya'dan koşuldu. Bəli, bizi Almanya'da izleyen seyircilerimiz de var. Bu güzel ifadan sonra Halil Qaraçöp sizi müşahid edilen bu ansambla teşekkür elemeye değer mi? Maşallah, maşallah, 41 kere maşallah. Ay maşallah. Öyleyse Arzu Hanım təqdim eləsin bu gözəl heyəti bizə. Buyurun Arzu Hanım. Şeyh Hanım, çox sağ olun. Mən istərdim ki, bu gözəl musiqiçilərimizə hər birinə ayrı-ayrılıqda var olun deyim. Əlləriniz var olsun. Çox hörmətli bizim qarmon ifaçımız. Əlbəttə ki, mənim istəyimlə dəvət alıb Bakı şəhərindən çox hörmətli Mail müəllim.
Sonra yani bizim saz ifaçımız, gitara, görürsünüz 3 tane aləti maşallah ifa edir. Hansı ölkədə zəvrəndir ölkənin alətimizdə? Nadir qardaşıma çox sağ ol deyirəm. Mənim qardaşım, həqiqi qardaşım Aqilə çox sağ ol deyirəm. Sonra zərb alətlərində ağaya Qabilə çox sağ ol deyirəm, var olasınız deyirəm, əlləriniz var olsun. Hər biriniz təşəkkür edirik, var olasınız bu gözəl ovqatı bizə yaşadırsınız və biz də tamaşaçıları ötürürük. Tanrı bizə bu gözəllikləri veribsə, biz bunu özümüzdə saxlamağa ixtiyarımız yoxdur. Biz bunu mütləq və xalqa çatdırmaq elimizdə olur. Azərbaycanımızda, ayrıca da Bakımızda, Bakıda Mahal Məlimə Seygah Mahal deyilir. Bəli, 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 bəli. Yəqin Seygah kimi nəsə gələcək elə. Hə, inşallah. Bilirsiniz, Mahal Məlimin Seygahı, yəni o elə ifa edir ki, Seygahı. Oxumamaq mümkündür. Yox, heç oxuma lazım deyil. Elə Seygahı oxuyur. Qarmanızı da alışır. Ay, sağ ol. İfa edir, elə həm oxuyur, həm də orada ifa edir qarmanızı. Allah onun ürəyim var eləsin. Sağ olun, sağ olun. Təşəkkür edirik. Ancaq bu təşəkkürlərin axarında bizim də bir təşəkkürümüz var. Naftalan qonaq evinə. Naftalan qonaq evi Nərmanov metrosunun yaxınlığında, Montin bazarı ilə yaxınlığında yerləşir. Bəli, sevgili tamaşaçılar, elə regionda bizi izləyən tamaşaçılarımız üçün, ümumilikdə xaricdən gələn soydaşlarımız, yurtdaşlarımız üçün nəzərət çatdıraq ki, orada gözəl bir şərait var, rahat, isti və ucuz. Sutkası deyək ki, 10 manat civarında qonaq evidir. Əlaqə telefonlarını nəzərinizə çatdırım tamaşaçılarımızın 012-566-20-38 və 055-408-76-36 nömrəli telefonlar bu qonaq evinə xidmət edir. İstədiyiniz məqam çətinlik çəkərsinizsə, həmin qonaq evinə, yəni Naftalan qonaq evinə müraciət edə bilərsiniz. Thank you.
yaratmışsan yeri göğü semanı. Yaratmışsan yeri göğü semanı, kabul eyle şükrümüzü ilahi. Bol etmişsen çalı ümmanı, kabul eyle şükrümüzü ilahi. Biz asit değilik, sene bendeyik, Mehmet yoluyla giden bendeyik. Mehke Medine'ni seven bendeyik, şükrümüzü kabul eyle ilahi. Yollarda seni aradım, beste beste türkü türkü tellerde seni aradım. Girdim yaşından sarıya, sordum ölüye diriye, çiçeği verdim arıya. Ballarda seni aradım, eşk yalımı girdi cana, könlüm döndü gülistana, gece gündüz yana yana, küllerde seni aradım. Yorulup demedim yeter, hasretin kalbimde tüter, Kerem'den Mecnun'dan beter. Ey Kerem'den Mecnun'dan beter. Tellerde seni aradım, çöllerde seni aradım, küllerde seni aradım, güllerde seni aradım, sen aradım. Ay hakkın mekansan, kudret kansan, heçkası koymayın, kimsesiz yarsız, dunamızı kabul eyle ilahi, şükrümüzü kabul eyle. Bye.
Merhaba. Buyurun eşidirik. Her vaxtınız xeyir olsun. Her vaxtınız xeyir. Biz kiminle danışırıq? Ben Finlandiya'dan bir izleyiciniz var. Sevil İravanlı. Ay salamlar Sevil Hanım. Salamlar Sevil İravanlı. Finlandiya'dan aldık bu zengi. Buyurun Sevil Hanım. Eşidirik sizi. Evet tabii. Şeyh Hanım, Anadolu'da meşhur bir türkü var. Bəli. Deyik gürbet eli bizim için yapmışlar. Bizi tutup gürbet ile atmışlar. Allah Allah. Ölüm ile ayrılığa tartmışlar. 50 gram ağır gelmiş ayrılık. Seyah oldum, gezdim gürbet elleri. Soldurdum bahçeme açan günleri. Anlatayım başa gelen halleri. Şimdi ben sizin bu deniz hakkında, duygulu könüller hakkında anlatmak istediğim şeyler var. Çünkü Sevil ben Hanım bizim daimi tavaşaçımızı dinledim. Değerlendirmek istiyorum. Birincisi bu verilişi hazırlamakla siz bizim tarihimizi yaşadırsınız. Teşekkür Çünkü edeyim. Türklerin en eski çalgı alet olan qopuz, sonra da saz ve tar bizim neneviyatımız, yani kültür tarihimizdi. Biz gerek tarihimizi hiçbir zaman unutmayaq. Unutulmakta olan saz sənətini zirveye kaldırdığınız için Şeyh Hanım, yani özellikle size çok teşekkür etmek bile azdır. Ne güzel, eşkul benim, olsun. Benim saza bağlılığım hele uşaklık illerdi. Yani çocuk yaşlarıma bana bir hatıradır. Çünkü biz İravan'da doğma vətənimizde unutulmaz günleri yaşadığımız zamanlarda bize aşıklar gelirdi. Güney Azerbaycan'dan, sonra Göyçe'den. O aşıklar o günleri hatırladıysa her zaman çok duygulanırım, kövrəlirəm. O zaman Dərələ yazmağının Çivəköyünün aşıklar gelirdi. Onlar bizim evde kalırlar. 3-4 gün kalır, tasçalar okurlardı. Aşıklar geldiği günler bizim köyün insanları bizde toplanır. Hatta evde oturmaya yer belə kalmazdı. Sabahlara gidip çalıp okuyarlardı. Allah Allah. İlde 2 defa gelirlerdi. Sabahlar mı? Ne yani güzel. Sal bizim tarihimizdir, sal bizim menevi değer olan varlığımızdır. Yani bu aspektten yani çok verilişin yani verilişi çok ben beğenirim ve değerlendiririm. Bizim programları izliyorsunuz, öyle mi Sevil Hanım? Elbette ki, elbette izliyorum. Yani birbirimizi ancak mı izlenir? İkincisi ben duygulu gönüller verilişi vətənini itirən, birbirimizde yurt dışında yaşayan, yüreğində vətən sevgisi olan bütün faydaşlarımızın üstü az azıq da olsa təsəlli aldığı bir verilişdir. Həqiqətən də. Duyğu könüllər verilişi artıq Azərbaycanın hüdudlarını açıb. Yurt dışında olan bütün arkadaşlarım, bütün dostlarım, tanıdıklarım, hamısı, yəni bu verilişi izlədiklərini yazırlar, biz hər zaman Facebook'da danışırıq, hamısı izləyirlər, yəni çox beğenilən bir veriliş. Yəni Azərbaycanın hüdudlarını açıb. Bizde bu veriliş dinleyiciye almak istediğini veren bir verilişti. Yani eşk bilirsin olsun. Ne demek istedim. Eşk olsun, öpürük könlünüzü. Almak istiyse. Könlünüzü öpürük Sevil Hanım. Bir verilişin eğer izleyicisi varsa, bir kitabın okucusu varsa, demek ki o çok değerlidir. Yani esas olan odur. Teşekkür ederim. Çok var olasınız. Bizim ruhumuzu dünyanın o başına Finlandiya'ya yaparıp çıkarttınız. Öpürük könlünüzü Sevil Hanım. Ve ne güzel evet. Oldu biz sizin sesinizi eşidebildik. Yurdumuzu yurttan kenarda yaşadan yurttaşlarımıza eşk olsun.
fırsattan istifadə edərək Çiçək xanım son olaraq sizin efir vasitəsilə Azərbaycan böyük şairi, bizim idealımız olan tələbənin illərindən mənəvi atam olan Məmməd İsmailin 75 yaş yubileyinə təbrik edirəm. Və son olaraq başta sizə və bu verilişin yaradıcı heyətinə təşəkkür edirəm. Çox sağ olun, var olun. Məmməd əmiyə biz də buradan sizin timsalınızda sizin salamlarımızı yetiririk. Və növbəti telefon bağlantılarında, növbəti verilişlərimizdə mən mütləq sizin digər bir həmkarımız və bizim tamaşaçımız olan sizin könül dostunuz Atilla bəy də qoşacaq. İnşallah siz bizim proqramları izləyin, Sevil xanım. Olur, esen kalın. Teşekkür ederim. Çok sağ olun. Ve en güzel musiklerimizi indi sizin için Ermağan edecek. Ele sizin o vurgunlu olduğunuz sazımız dinlenecek indi. Thank you.
Eşk olsun, eşk olsun. Teşekkür valla. Ekspromt olarak yarandı. Ancak güzel alındı. Sağ olun, teşekkür ediyorum.
gel yandırım könlümü, bela yakma gel. A Tebriz güzeli, Tebriz güzeli, aman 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 aman. Güzel, ehsen size. Eşk olsun, vallahi eşk olsun. Çok güzel. Avukatımız çok güzel, yüksek seviyede oldu. Ona göre deyir, kadın misirliler adeten Halil Bey. Bütün hastalıkları musikiyle muayene ederlermiş. Hatta reseplerini bile musiki dilinde, musikiyle yazarlarmış. Doğrudan da ruhun gıdasıdır da musiki. Çok güzel, var olasınız. Çok teşekkür ederim. Ben bir... Elanımızı yenə tamaşaçıların nəzərinə çatdırım ki, bölgədən gedən qonaqlar üçün Bakı şəhərində fəaliyyət göstərən Naftalan qonaq evinə qonaq ola bilərsiniz. Həm təmiz, həm yaraşıqlı, həm işıqlı, həm isti. Ünvanı Nərimanov metrosunun yaxınlığında Montin bazarı ilə üzbəüzdə yerləşir həmin qonaq evinin. Əlaqə telefonu 012-566-20-38 və 055-408-76-36 nömrəli telefon Naftalan qonaq evinin işlək telefonlarıdır. Hər zaman zəng vurub gecələyə bilərsiniz, qonaq qala bilərsiniz. Axarınca gözəl musiqilərimiz gəlsin Arzu Qarabağlıdan və biz yavaş-yavaş verilişin sonuna doğru yön alaq. Payız geldi, köçüp getdi, üç bahar bilmem hara çub getdi durnalar. Mən bilməzdim bu dünyada həsrət var səndən qalan hatırədir ayrılır. Seni sevdim, düştüm neçə dərdə mən bilmirəm, dözüm necə dərdə mən. Tək qalmışım bir ayrılık, bir dəmə səndən qalan hatırədir kuşlara, dünyanın her yeri vatan. Bir yuvalık yerim varsa benim yuvam vatan.
söndürmüşük ocaqları. Ocaq yerləri sönməyir. Qoşulardım qatarına. Durmalar geri dönmür. Al qumaş satan ölkədə geyməyə kətan gəzirəm. Yaşadım qürbət ölkədə. Yaşadım qürbət ölkədə. Ölməyə vətən gəzirəm. Hər yerdə qərib quşlara. Dünyanın hər yeri vətən. Bir yuvalıq yerin varsa, mənim yuvam hanı vətən. Mənim yuvam hanı vətən. Hanı vətən. Hardan gelip hara gedir ayrılık? Buraylar bir anıdır ayrılık. Ben bilmezdim ah nedir ayrılık? Senden kalan hatıradır ayrılık. Belki birden yaz olacak bilmirem. Menden sana ne kalacak bilmirəm. Senden bana hatırladın. Ayrılık ölürəm, ölürəm, ölürəm. Ölürəm, ölürəm, ölürəm. Hicran düştü yara. Karışmadı neden oldu? Ehdi peyman bağlamıştı. Konuşmadı neden oldu? Ehdi peyman bağlamıştı. Konuşmadı neden oldu? Gönlüne göz bileceğim. Gönlü kırıp alacağım. Thank you.
olsun, var olun. Bak bu gözəl musiqilərin axarında sevgili tamaşaçılar gəlib verilişin sonuna çatdıq. Bütün gələn qonaqlarımıza təşəkkür edirik. Var olasınız. Böyük İngiliz yazısı Shakespeare deyirdi ki, əgər musiqi ruhun və eşqin qidasıdırsa, o zaman durmadan çalınız və oxuyunuz. Musiqi insanı əvvəlcə özü ilə, sonra isə digər insanlarla birləşdirən ən qısa, ən kəsə yoldur. Və biz bu qısa yolda, bu kəsə yollarda görüşmək arzusu ilə sizlərə nə deyirik? Gözləyin bizi. Gözlədənlə gözləyən arasında bir balaca məqam var, bir balaca körpü var. Bax o könül körpülərində sizlərlə bir daha görüşə gələcəyik. Allah amanını. Yar gerek yarın gerek.